Sonra Azərbaycan prezidenti İlham Əliyev və Litva prezidenti Gitanas Nausėda Heydər Əliyev mərkəzində klassik avtomobillərin sərğisi ilə tanış oldular. Heydər Əliyev mərkəzinin direktoru Anar Ələkbərov sərgi haqqında məlumat verdi. Klassik avtomobil sərgisində 19-cu əsrin sonlarından başlayaraq müxtəlif ölkələrdə istehsal olunmuş 60-a dək nadir avtomobil nümayiş etdirilir. Ziyarətçilər sərğini izləməklə nəqliyyat vasitələrinin istehsalı tarixi barədə də məlumat əldə edir. Eyni zamanda burada avtomobil sənayesinin ayrı-ayrı inkişaf mərhələləri ilə bağlı maraqlı məlumatlar var. Ümumilikdə Heydər Əliyev mərkəzində 2015-ci ildən fəaliyyət göstərən klassik avtomobil sərgisində avtomobillərə aid arxiv materiallar əsasında hazırlanan video çarxlar, aksesuarlar və nəşrlər də nümayiş olunur.